Rus ədəbiyyatının ən görkəmli simalarından biri də Boris Pasternakdır. Boris Pasternak əsasən şair kimi tanınmışdı, amma yazdığı yeganə bir roman vardı, Doktor Jivago romanı idi. Sesseri də onun çapına qədər qoyuldu. Müxtəlif yollarla İtaliya roman gedib çıxa bildi və İtaliyada bu roman tərcümə olunduqdan və o dil orada çap olunduqdan sonra məşhurlaşdı və Doktor Jivago romanı ilə Boris Pasternak 1958-ci ildə Nobel mükafatı aldı. Haqqında danışacağımız Boris Pasternakın həyatı heç də Nobel mükafatından da, ondan əvvəl də və ondan sonra da o qədər də hamar, rahat keçmədi. Belə ki, Pasternak hələ Stalin dövründən yazmağı qadağan olunmuş idi və onun yazılarını çap etmirdilər, o isə tərcümələr eləyirdi müxtəlif Rus ədəbiyyatına başqa ölkələrdən, Shakespeare-dən, Rilke, Hötel əsərlərini tərcümə edirdi və bu cür yaşayırdı. Və maraqlı cəhətlərdən də bir də Boris Pasternaklə bağlı buydu ki, o Nobel mükafatı aldıqdan sonra bu mükafatdan imtina etməsi haqqında ona bir məktub yazdırdılar və bu Boris Pasternak da Nobel mükafatından imtina etməyə məcbur oldu. Əlbəttə ki, bu Sartre-ın o məşhur imtinasına bənzəmirdi. Bu, üçün siyasi hakimiyyətin, partiyanın yəni təzyiqi ilə baş vermişdi. İndi isə biz başqa bir məktubdan danışacaq. Söhbətimizin mövzusu bu girişdən sonra Boris Pasternakın imza atdığı, daha sonra qəzetdə onun imzası ilə çap olunan bir məktub idi. 35-ci ildə Sovet ordusunun görkəmli generallarından biri Marshal, hətta Tukhachevski represiya olundu və o dövrdə də belə bir qayda vardı ki, adətən belə bir bu cür iri miqyaslı həbslər və yaxud qətillər olduqda yatçılar, ictimaiyyət xadimləri yoldaş Stalinə məktublar yazırdılar, zəhmətkeş məktublar da var idi, ayrı-ayrı Sovet İttifaqının ayrı-ayrı yerlərindən insanlar məktub yazırdılar və ona görə Stalinə təşəkkür edirdilər. Əlbəttə ki, bu xorun önündə Sovet ziyalıları və əlbəttə ki, Sovet yatçıları gedirdi. O dövrdə SSR Yatçılar İttifaqı sədri Fadeyev idi. Fadeyev də Boris Pasternakın çağırıb onu dedi ki, Tukhachevskinin ölümü ilə bağlı Stalinə bir məktub hazırlanıb və çox istərdim ki, sənin də imzun o məktubdə olsun. Onu da etiraf eləmək lazım ki, Fadeyev bu məktubu, yəni o məktubu, o imzanın qoyulmasını heç də, yəni Pasternakın pisliyi üçün eləmirdi. O elə hesab edirdi ki, bu məktubda Pasternakın imzasının olunması Pasternakın önündə hansısa bir üfüqlər açacaq, onun yenidən hakimiyyətin nəzdində hörmət və nüfuza çatmasına səbəb olacaq. Lakin Pasternak bu təklifdən qəti şəkildə imtina etdi və Fadeyev isə onun bir imtinasına fikir vermədi və məktubu onun imzasında daxil etdi. Və sabah üçün Pravda qəsdində belə bir məktub çap olundu. O məktubda göstərilirdi ki, Tukhachevski doğrudan da vətən xaini idi və yoldaş Stalin siyasi sayıqlıq göstərərək onun məhvi gerçəkləşdirib və bu cür addımlara görə də yoldaş Stalinə, millət atasına, Lenin yoldaşına, sadiq silahdaşına təşəkkür elan olunurdu. Fadeyevin bu xəbərin əməlindən əlbəttə ki, Pasternakın xəbəri yox idi, amma sabah üçün qəzetdə Pravda qəsdində məktub çap olunduqda məktubun altında imzaları gördü, o imzaların içində öz imzasını da gördü və buna hadisə Pasternaka çox pis təsir elədi. O dəfələ özünə yer tapa bilmirdi. Çünki yatçı əxlaqı, yatçı mənəviyyatı Pasternak üçün bu dünyada ən görkəmli, ən vacib şeylərdən biri idi. Və çox qəribə bir çıxış yolu tapdı hadisədən. Əgər buna çıxış yolu demək olarsa. O dərhal telefona getdi və Kremlə, yolda Stalin kabinetinə zəng vurdu. Onu dərhal Stalinə çalışdırdılar. Stalin özü Pasternakın zəng vurduğunu eşitdilər, təəccüblənmişdi və Pasternak Stalinə dedi ki, bu məktubda onun imzası var, bu məktubda halbuki o imza atmayıb, Fadeyev onun məsuliyyətsizliyi eləyərək onun imzasını bu məktuba daxil eləyib və o imzasından imtina eləyib və orada da bir mənalı şəkildə Stalinə, yoldaş Stalinə, yəni də altını xətt çəkirəm, Stalinə dedi ki, mən Tolstoy ənənələri əsasında böyümüşəm, o cür tərbiyə almışam bir yatçı kimi
mənim cəmiyyətdəki mövqeyim də, həyata baxışım da bu cürdür ki, mən hər hansı bir insanın, hətta o insan vətən xaini olsa belə, onun ölümünə sevinə bilmərəm və bu cür belə bir məktuba da imza ata bilmərəm. İndi təsəvvür edin, yoldaş Stalinə belə bir məktub yazılır və bu məktubu da SSR-nin ən görkəmli şairlərindən biri bu məktubdan imzasının ona aid olmadığını deyir və bu nə boyda bir cəsarətdir, nə boyda bir böyüklükdür. Stalin isə onu diqqətlə qulaq asır, təşəkkür edir ona zəng vurduğuna görə və telefon danışır baş çatır. Və bu hadisə tarix kitablarında da, bilirsiniz, tarix kitabında da qeyd olunur və Stalin də ətrafına dönür, oradakı yanında olan siyasi büro üzvlərinə deyir ki, bu qanadlı mələyə Pasternaka toxunmayın. Doğrudan da bu hadisənin və bu cür onlarla üzlərlə hadisənin fonunda biz görürük ki, yatsı adı, yatsı şərəfi, yatsı əxlaqı, yatsı ləyaqəti heç də müzəhərədə anlayışlar deyil. Bu anlayışlar yolunda insanlar bəzən ölmə də gediblər, bəzən maddi məhrumiyyətlərə də, mənəvi məhrumiyyətlərə də məruz qalıblar Pasternak kimi. Və burada ən maraqlı olan hadisələrdən biri də elə Pasternakın bu hadisə əməlinin qarşısında Stalin ona olan layiq münasibətidir. Çünki Stalin dövründə Pasternak heç bir zaman represiyaya məruz qalmadı. Düzdə əsərləri çap olmaz, qadğan olunsa da hər halda o qanlı qadalı illərdən salamat çıxdı. Və əvvəldə dediyim kimi Nobel mükafatını imtina eləməyə məcbur oldu, amma bu da Stalin ölümündən bir neçə il sonra baş vermişdi. Və tarixin ən maraqlı Boris Pasternakın tarixinin, şəxsi tarixinin, şəxsi bioqrafiyasının və ümumiyyətlə Sovet ədəbiyyat tarixinin ən maraqlı hadisələrindən biri də məhz budur.